Xair vaxtınız xeyir olsun, dəyərli kanal izləcilərimiz. Bu gün Abşeron rayonu Masazır qəsəbəsində Əli Ağayev adına encə, yəni Masazırın mərkəsinə yaxın, 525 nömrəli marşrut xəttinə və 1 saylı tam orta məktəblə yaxın gördüyünüz 2 mərtəbəli, 4 otaqlı, gözəl tikilmiş, çüt daşdan inşa olunmuş evimizi təqdimat edirəm. Ev 2 sot torpaq sahəsinə yaxın bir ərazidə yerləşir. Evimizin görünüşü bu cünnədir, mərtəbələri monolit betondur, ümumiyyətlə tikinti zamanı kolonlardan da istifadə olunub. 7 daş kürsüsü var, hörmətli izləyicilərimiz. Həyət yanı sahəsində 2-3 avtomobil rahat şəkildə daxil ola bilər, tam et daşlardan üzlənilib. Su tropluna kimi mövcuddur, bütün kommunallar var, mərkəzi kanalizasiya sistemidir. Həyətə daxil olan avtomobili qapısı uzaqdan pultla idarə olunan avtomobil qapısıdır proyektə qabısı. Ad dinin yerləşir həyətin bütün işıqlanmasına kimi hər birisi mövcuddur, gördüyünüz kimi, dəyərli izləyicilərimiz, bir daha evin üzbönüşünü göstərdim sizə. Yanaşı, yəni ki, yaxın tikilmiş məsafəli evlərdir, məsafə buraxılıb, yan tərəfinə də keçmək mümkündür. Hündür izləyicilər də var, artıq aşağı naz rahat şəkildə yığa bilərsiniz. Bu hissədə kombi üçün yer ayrılıb bütün kommunal xətlərdə çəkilib. Keçərək -e -e əsas təmirli hissənin təqdimatına birinci mərtəbədə. Evun üstü 4 otaqdan ibarətdir. Mərtəbələr arası manarpedonu. Bütün sənədlər qaydasında deyən notarial qayda alqı-satqı olunur. Evə daxil olarkən belə bir dəhliz bizi qışlıq otaqlara, döyü dəhliz vasitəsiləndir. Bu hissədə garderob qurmaq üçün yerdə saxlanılıb ki, bu da üstünlüklərdən biridir. Döşəməsinə laminat vurulub, dəyərli izləcilərimiz. Sağ tərəfdə yerləşir otağımızın belə Çünki gözəl işıqlı qonaq təbəti. Ümumiyyətlə üçüncü təmir komandası ilə işləndə hər birisi sövdən işlənilib. Bu hissədə yerləşir tamam otağı. Bu hissə də səhiyyələşdirilmiş mətbəxi. İkinci mərhələdə qalxan təhlə pləkənlə, ilə taxta döşənlərdir. Yüzləkləklənib, ağ-qara rəngdən istifadə olunub. İkinci mərhələdə bülcət təhliz vasitəsi ilədir. Qiymət 112.000 manat təklif olunur. Bura iki yata ikinci yataq otağı. İkinci yataq otağı pəncərələr qarşısı açıqdır. Bura uşaqlar üçün nəzərdə tutulan yataq otağı. Bu otağın evona çıxışı da var.